İsveçrənin Davos şəhərində keçirilən Dünya İqtisadi Forumunda çıxış edən Ukrayna prezidenti Volodimir Zelenski, Rusiya ilə müharibənin bitməsi və daha ədalətli sülhə nail olunması üçün qlobal liderləri hərəkətə keçməyə çağırıb. Zelenski çıxışında Avropanın Rusiyanın təcavüzünə qarşı laqeyd qaldığını tənqid edib və bugünə qədər sülh prosesinə ciddi irəliləyişin olmadığını bildirib. O, Avropa liderlərini vahid mövqe nümayiş etdirməyə və Rusiyaya təzyiqləri artırmağa dəvət edib. Çıxışdan sonra Zelenski ilə Donald Trump arasında qapalı görüş də keçirilib. Hər iki lider sülh prosesini irəli aparmaq üçün danışıqların məhsuldar və mənalı olduğunu bildirib və yaxın günlərdə Birləşmiş Ərəb Əmirliklərində Ukrayna, ABŞ və Rusiya arasında üç tərəfli danışıqların keçiriləcəyini elan edib. Bu danışıqların sülhə nail olmaq üçün mühüm addım olacağı gözlənilir. Görüşdən sonra jurnalistlərə açıqlama verən Zelenski bildirib ki, təhlükəsizlik zəmanətləri sənədi artıq hazırdır. Sənədin nüsxələri artıq həm Kiyevdə, həm də Vaşinqtondadır. Lakin o, yalnız müharibə başa çatdıqdan sonra imzalanacaq. Sənəd əvvəlcə ABŞ və Ukrayna prezidentləri tərəfindən imzalanacaq. Daha sonra isə müvafiq olaraq Konqres və Ali Rada tərəfindən ratifikasiya olunacaq. Birləşmiş Ərəb Əmirliklərində keçiriləcək üç tərəfli görüş çox önəmlidir. Əgər bütün tərəflər səylə çalışsa, bu müharibəni bitirəcəyik. Amma kiminsə oyun oynaması halında müharibə davam edəcək. Bu Avropada gedən həqiqi müharibədir və artıq 2-ci Dünya müharibəsindən daha uzun çəkir. Biz Putini dayandırmalıyıq.